Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Bakıda İran vətəndaşını aldatdılar. Bakıda İran vətəndaşına qarşı dələduzluq edilib. İran İslam Respublikasının vətəndaşı 1983-cü il təvəllüdlü Mehdi Rəcayi və 1984-cü il təvəllüdlü Seyid Fərşid adlı şəxslər TV-mizə müraciət edərək bildiriblər ki, həm yerlisi ilə birlikdə Azərbaycan vətəndaşı Bəxtiyar Vəliyev adlı şəxs tərəfindən aldadılıblar. Bu aldadılmağının səbəbi bundan ibarətdir ki, Bəxtiyar Vəliyev bunlara yalandan vəd verib və bildirib ki, sizə viza sənədlərini düzəltməkdə köməklik göstərəcəm. Bu məqsədlə Azərbaycanlı Bəxtiyar Vəliyev, Mehdi və Səidin külli miqdarda pul alıb dələduzluq edib. Daha sonra isə İran İslam Respublikasının vətəndaşları Daxili İşlər Nazirliyinə müraciət ediblər. Qeyd edək ki, müraciət əsasında araşdırmalar aparılır.